Mədəniyyət xalqın bədii estetik zövqünün göstəricisi, milli təqdimat rəmzidir. Tarixi mədəni irsə qayğı, mədəniyyət və incəsənət sahəsinə diqqət, bu sferada çalışanlara həssas yanaşma Sumqayıt şəhər rəhbərliyinin iş prinsipini səciyyələndirən cəhətlərdəndir. Elə mədəniyyət işçiləri ilə şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun görüşü də dediklərimizin bariz nümunəsidir. Şəhər icra hakimiyyətində təşkil edilən tədbiri giriş sözü ilə açan Zakir Fərəcov öncə mədəniyyət işçilərini Sumqayıt Dövlət Dram Teatrının 48-ci mövsümdə Hacıqara komediyasının nümayişinə görə təbrik etdi. Sumqayıtda aparılan abadlıq quruculuq işlərindən danışan icra hakimiyyəti başçısı vurğuladı ki, Dram Teatrının binası uzun müddət yararsız vəziyyətdə, maddi texniki bazası çox zəif olub. Lakin qısa müddət ərzində teatrın binası əsaslı təmir olunub və yeni avadanlıqlarla təchiz edilib. Bütün bu işlər teatrda yeni-yeni tamaşaların səhnələşdirilməsi və şəhər sakinlərinə nümayiş etdirilməsinə şərait yaratdı. Təbii ki, bu da mədəniyyət sahəsində əsasən də teatrda çalışan işçilərin üzərinə böyük məsuliyyət qoyur. Bütün sahələr kimi mədəniyyətə də göstərilən diqqət və qayğıdan geniş bəhs edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov qeyd etdi ki, mədəniyyət tariximizin parlaq səhifələrindən olan teatrın ölkəmizdə inkişafına xüsusi önəm verilir. Dövlətimizin milli teatra diqqət və qayğısı ilbəil daha da artır. Aktyor və rejissorların səmərəli, mükəmməl fəaliyyət göstərməsi üçün teatr binalarının təmiri bərpası həyata keçirilir. Diqqətə çatdırıldı ki, Ulu Öndər Heydər Əliyevin teatra və bu sahənin insanlarına bəslədiyi sonsuz qayğı danılmazdır. Bugün mədəniyyətin inkişafına diqqət ölkə prezidenti İlham Əliyev tərəfindən də yüksək səviyyədə həyata keçirilir. Məhz onun qayğısı sayəsində yeni repertuarla tamaşaçı qarşısına çıxıb aktyor rejissor əməyi yüksək qiymətləndirilib. Zakir Fərəcov həmçinin bildirdi ki, Azərbaycan teatrı bütün cəhətlərinə görə heç də dünyanın inkişaf edən teatrlarından kənarda qalmır. Mədəniyyətin teatrın inkişafı, dünya teatrına inteqrasiyası Azərbaycan dövlətinin daxili siyasətində ən prioritet istiqamətlərdən birini təşkil edir. Şəhər rəhbəri Sumqayıtda qarşıdakı illərdə həyata keçirilən mühüm layihələrdən də danışdı. Çıxış edənlər göstərilən diqqət və qayğıya görə öz minnətdarlıqlarını bildirdilər. Bütün çıxışların məğzində bir həqiqət dayanırdı. Sumqayıtın bütün sahələrində olduğu kimi mədəniyyətdə də intibah dövrü yaşanır. Bu həm klassik ənənənin qorunmasına, həm də yeni istedadlı nəslin yetişməsinə rəvac verir. Sonda Sumqayıt Dövlət Dram Teatrının aktyor truppasına şəhər icra hakimiyyəti tərəfindən pul mükafatları verildi. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.